ağır atletika üzrə 2-ci beynəlxalq Fəcr Kubokunda iştirak edən Azərbaycan yığması vətənə dönüb. Onları Heydər Əliyev adına beynəlxalq hava limanında həmkarları və AFTV əməkdaşları qarşılayıblar. Azərbaycan yığma komandası 2-ci beynəlxalq Fəcr Kubokundan aktivində 3 bürünc, həmçinin ayrı-ayrı hərəkətlərdə daha 4 kiçik medalla qayıdıb. Millimiz 465 xalla həm komanda, həm də medal hesabında bu turnirdə 4-cü yeri tutub. Komanda rəhbəri gənclərdən ibarət milli yığmanın böyük məhcisi Kərim Kərimli yarışla bağlı təəssüratlarını AFTV ilə bölüşüb. Yüksək səviyyəli yarış idi, idmançılar çox güclü idi. Ancaq buna baxmayaraq bizim idmançılar da sağ olsunlar 3 bürünc medal qazana bildik. Bu yarışda iştirak edən idmançıların hər biri Respublika çempionatında iştirak etmişlər. Bu yarışda da 10 gün keçməsindən baxmayaraq hər bir idmançımız ən azı 5 kilo, 10 kilo şəxsi nəticəsini artırdılar. Medalçılar Ruslan Rzazadə, Allahyar Abışov və Sənan Mirzəyev də əldə etdikləri bürüncə görə şad olduqlarını dilə gətiriblər. Yarış bildiyiniz kimi çox güclü keçdi, amma rəqiblər çox güclü olmayana baxmayaraq medal almağa nail oldu. Yarış çox güclü idi. Rəqiblərim də çox güclü idi. Ona baxmayaraq biz də çox güclü idik. Və öz gücümüzü qoyduq ortaya. Birdən qaldırmada 120 kilo və 120 kilo qaldırdım, birdən qaldırma qızıl medal qazandım və təkanla qaldırma 140 kilo qaldıraraq 3-ə çıxdım. Biz də bu yarışa zəif hazırlaşmamışdıq. 12 ölkənin idmançıları iştirak edirdi, biz də bu ölkələrindən biriydik. Yəni yarış istədiyim nəticə olmasa da şükürlər olsun ki, yer tuta bildik.